Azərbaycanın futbol üzrə ən böyük həvəskarlar liqası olan MFL tərəfindən təşkil edilən yeni turnirin MFL Carlsberg Business Liqasının startına saylı günlər qalıb. Dekabrın 21-də ölkəmizdə fəaliyyət göstərən şirkətlər arasında keçiriləcək liqanın rəsmi açılış və püşkətmə mərasimi keçirilib. Boulevard Hotel Bakuda keçirilən mərasimdə MFL-ın direktoru Rəhman Hacıyev, AFFA-nın baş katibi Elxan Məmmədov, Carlsberg Azərbaycan şirkətinin marketinq üzrə direktoru Yanis Livka, eləcə də liqada iştirak edən komandaların üzvləri iştirak ediblər. İlk növbədə MFL-ın yaranma tarixi, əldə edilən uğurlar, MFL Carlsberg Business Liqası ilə bağlı video çarx nümayiş etdirilib. MFL-ın direktoru Rəhman Hacıyev bildirib ki, bugün MFL minlərlə futbol həvəskarını öz ətrafına birləşdirməklə yanaşı, ölkə futbolunun inkişafına öz tövbəsini verməkdə davam edir. O, artıq dünyaca tanınmış brend şirkətlərinə də MFL-lə əməkdaşlıqda maraqlı olduqlarını diqqətə çatdırıb. MFL-ın Azərbaycanda çox gözəl bir ənənə yaratdığını deyən AFFA-nın baş katibi Elxan Məmmədov bildirib ki, futbol həvəskarları mütəmadi olaraq MFL tərəfindən təşkil edilən turnirlərdə iştirak edirlər. Carlsberg Azərbaycan şirkətinin marketinq üzrə direktoru Yanis Livka MFL Carlsberg Business Liqasının sponsor olmaqdan böyük məmnunluq duyduqlarını vurğulayıb. Çıxışlardan sonra liqanın püşkətmə mərasimi keçirilib. Püşkətmanın nəticəsində turnirdə çıxış edən 24 komanda hər birində 12 komanda olmaqla 2 qrupa, A və B qruplarına bölünüblər.